Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Biləsuvar rayon sakini bədbəxt hadisə nəticəsində ölüb. Milliyaz Qafqazinfoya istinadən xəbər verir ki, 1979-cu il təvəllüdlü Abdulov Nahid Qurbanoğlu hündürlükdən yıxılıb. Bakıdakı xəstəxanaların birinə yerləşdirilən kişinin həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, Nahid Abdulov tarladan mal qara üçün topladığı yonca bağlamasını qoşquya yükləyərkən hündürlükdən yıxılıb.